1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Salam, hər vaxtınız xeyir olsun sevgili soydaşlarımız. Günaz televizyonun efirində xəbər vaxtıdır. Xəbəriniz olsun ki, zəlzələ bölgəsinə baş çəkən təbrizli fəallar bölgədə vəziyyətin acınacaqlı olduğunu bildiriblər. Azərbaycanlı millət vəkili Allahverdi Dehqan 3 ay əvvəl Qaradağda baş vermiş zəlzələdən ziyan çəkənlərin durumundan giləylənib. Təbriz Universitetinin vəhdət talarında ittilat məxfi iclas keçirib. Təbriz Universitetində və yataqxanalarında geniş şəkildə türk dilində mədrəsə şüarları yazılıb. İndisə daha ətraflı. Zəlzələ bölgəsinə baş çəkən təbrizli fəallar bölgədə vəziyyətin acınacaqlı olduğunu bildirirlər. Fəalların dediyinə əsasən, cəmaat qab-qaşığını, paltarlarını, əl-üzünü bayırda yuyur. Şaxtadan su gölməçələrdə donub. Məişətdə istifadə etmək üçün su tapılmır. İçməli suya da ciddi ehtiyac var. Soyuq çadırlarda qripdən və sətəlcəmdən qızdırma içində yatan soydaşlarımızı gördük. Müalicə üçün qəbul etməyə dərman tapılmır. İslanmış çadırlarda rütubət və kif qoxusu var. Yağan güclü qar nəticəsində Vərdiqan şəhərində məktəblər tətil oldu. Ucqar kəndlərdə isə vəziyyət daha ağırdır. Şaxta insanın üzünü, əlini kəsir. Qızılmağa yeri də yoxdur. Yollar gündüzlər palçıq olur, gecələr isə buz bağlayır. Azərbaycanlı millət vəkili Allahverdi Dehqan 3 ay əvvəl Qaradağda baş vermiş zəlzələdən ziyan çəkənlərin durumundan giləylənib. Dehqan deyib ki, Əhər, Heris, Vərzəqan şəhərlərində və ətraf bölgələrdə artıq bir neçə gündür qar yağır və havanın temperaturu sıfırdan da aşağı düşüb. Amma insanlar hələ də ibtidai yardımdan da məhrumdular. Təəssüflər olsun ki, insanlar bu soyuq havada hələ də çadırlarda və yarım dağılmış evlərdə yaşayırlar. Zəlzələdən 3 aydan artıq keçməsinə baxmayaraq 60-dan çox kənd və bir şəhər tamamilə baxımsız qalıb. Hazırda Vərzəqan şəhərində 1600 nəfər müvəqqəti yerlərdə məskunlaşdırılıb. Lakin həmin şəhərin ətrafındakı kəndlərdə 9000 nəfərin müvəqqəti məskunlaşması məsələsi hələ də öz həllini tapmayıb. Təbriz Universitetinin vəhdət talarında ittilat məxfi iclas keçirib. Güney saytlarının yaydığı məlumata görə iclas aban ayının 24-də keçirilib. İclas əmniyyət və ziddə casusiyyə mövzusu ilə əlaqədar olub. Məlumata görə Şərqi Azərbaycanın keçmiş ostandarının siyasi müşaviri doktor Ajidənin universitetə sədr təyin edilməsindən sonra ittilatın iclasları tez-tez Təbriz Universitetində keçirilir. Məxfi iclas keçirilərkən universitetin ətrafı hərasət qüvvələri tərəfindən əhatə edilib. Onlar iclasa xüsusi kartlarla daxil olublar. Lakin həmin iclaslar qanunsuz olaraq keçirilir. Çünki universitetlərin qanununa görə əmniyyət və ittilat qüvvələrinin universitetə daxil olması qadağandır. Təbriz Universitetində və yataqxanalarında geniş şəkildə türk dilində mədrəsə şüarları yazılıb. Güney saytlarının yaydığı məlumata görə həmin şüarlar universitetin hərasət qüvvələrini qəzəbləndirib. Həmin qüvvələr Təbriz Universiteti və yataqxanalarında yazılmış şüarları silməyə başlayıblar. Bildirək ki, azərbaycanlı öğrencilər tez-tez türk dilində təhsil tələbi istiqamətində öz istəklərini şüarlar şəklində universitet və yataqxanaların və şəhərin müəyyən yerlərində yazırlar. Rejimin əmniyyət qüvvələri isə azərbaycanlıların haqlı tələblərini görməyi də təəmmül etməyib, təcili həmin şüarları silməyə çalışıblar. Qərb Azərbaycan əyalətinə köçən kürdlərin əksəri bu əyalətdə qaçaq malçılıqla məşğuldular. Qərb Azərbaycan əyalətinin polis rəisi 60 qaçaqçının saxlanıldığını bildirib. Fars Xəbər Ajansı yaydığı məlumatı əsasən 60 qaçaq malçı keçən 8 ay ərzində saxlanılıb və ədli orqanlarına təhvil veriliblər. Polis rəisi Məhəmməd Əhmədi bu müddət ərzində İrandan digər ölkələrə keçmək istəyən 2014 xarici vətəndaşın da saxlanıldığını əlavə edib. Xarici ölkə vətəndaşları olan qaçaqlar əsas etibarilə Pakistan və Əfqanistandandılar. Bu arada isə İran Azərbaycanın sərhədinin daha möhkəm qorunması məqsədi ilə Qərbi Azərbaycanda yeni 9 yoxlama məntəqəsi tikir. Ərdəbil əyalətinin sərhədini bir hissəsində isə divar hörməyə başlayıblar.
Amerika yaxın aylarda fəal surətdə İranın nüvə probleminin həllinə nail olmaq fikrindədir və bunun üçün bütün diplomatik imkanlardan, o cümlədən Tehranla birbaşa danışıqlardan istifadə edəcək. Amerika Prezidenti Barack Obama belə bir bəyanatla çıxış edərək deyib ki, yaxın aylarda mən bütün diplomatik imkanlardan istifadə edərək bu istiqamətdəki işi fəallaşdırmaq fikrindəyəm. İranın nüvə probleminin həll olunması üçün vaxt var. Bizim mövqeyimiz ondan ibarətdir ki, İran nüvə silahına malik olmamalıdır. Bildirək ki, Qərb ölkələri İranı dinç atom proqramı adı altında nüvə silahı hazırlamaqda günahlandırırlar. Tehran bu iddiaları təkzib etsə də, nüvə proqramındakı şübhəli məqamlara aydınlıq gətirmək istəmir. Türkmenistan İrana qaz ixracını dayandırıb. Belə ki, İran və Türkmenistan qaz satışına dair razılaşma əldə edə bilməyib. İSNA Xəbər Ajansının yaydığı məlumata görə bu barədə İranın neft naziri Rüstəm Qasimi açıqlama verib. Onun sözlərinə görə iki ölkə yalnız müqavilənin şərtləri ilə bağlı razılığa gələ bilməyib. Rüstəm Qasimi əlavə edib ki, bu səbəbdən hazırda Türkmenistandan İrana qaz ixracı dayandırılıb. Ancaq iki ölkə arasında yenidən razılıq əldə olunarsa, təbii qazın ixracı bərpa edilə bilər. İranda Amerika ilə birbaşa danışıqlarla bağlı mübahisələr başlayıb. Bu barədə Amerikada nəşr olunan Washington Post qəzeti yazıb. Qəzetdə yazılan məqalədə belə deyilir. İran hakimiyyəti daxilində bu ölkənin mübahisəli nüvə proqramı mövzusunda rəsmi Tehranla Washington arasında birbaşa danışıqların aparılıb-aparılmaması ilə bağlı mübahisələr başlayıb. Həmçinin qəzetdə yazılır ki, ölkədəki bəzi tanınmış siyasətçilər Ağ Evlə birbaşa danışıqlara başlanmasını dəstəkləyərkən, bəziləri İranı öz nüvə proqramını inkişaf etdirməyə çağırıb. İran Prezidenti Mahmud Əhməd Nejad başda olmaqla danışıqların başlamasına əsas etirazı ölkənin hərbi başçıları edir. Məsələn, Bəsicin komandanı General Məhəmməd Rıza Nəqdə hesab edir ki, Amerikanın İrana qarşı münasibəti dəyişmədikcə, qarşı tərəflə danışıqların aparılması mümkün deyil. Ancaq Laricani qardaşları birbaşa danışıqların aparılmasına müsbət yanaşır. İranla Amerika arasında birbaşa danışıqların başlaması ilə bağlı son qərarı isə yalnız Ayətullah Xamneyi verməlidir. İranın və Rusiyanın nüvə danışıqlarındakı əsas vasitəçiləri dünən görüşüblər. İran Milli Təhlükəsizliyi üzrə Ali Şurasının katibi Səid Cəlili və Rusiyanın altılıqdakı nümayəndəsi Sergey Yabkov keçirdiyi görüşdə İranın nüvə məsələsi ətraflı müzakirə edilib. İran Xəbər Ajansının yaydığı məlumata görə dünən səhər Sergey Yabkov ilə Səid Cəlilinin müavini Əli Baqiri arasında da görüş olub. Xatırladaq ki, daha əvvəl İran Xarici İşlər Naziri Əli Əkbər Salihi mətbuat konfransı zamanı bildirib ki, yanvarın ortasında İran və altılıq nüvə danışıqlarının növbəti mərhələsinin yeri və tarixini müəyyənləşdirəcək. Xorasan Rəzəvostanının mərkəzi Məşəd şəhərinin yaxınlığında helikopter qəzaya uğrayıb. Hadisə noyabr ayının 14-də yerli vaxtla səhər saat 07:30-da baş verib. Nəticədə 10 nəfər həlak olub. İran Hərbi Hava Qüvvələrinə məxsus helikopter Mələkəbad məntəqəsində baş vermiş otomobil qəzasında xəsarət almış yaralıları xəstəxanaya apararkən qəzaya uğrayıb. Xorasan Rəzəvi vilayətinin valiliyindən verilən məlumata görə həlak olanlardan 5 nəfəri otomobil qəzasında düşmüş yaralı vətəndaşlardır. 5 nəfərinin isə onları xilas etməyə gəlmiş insanlar olduğu bildirilib. Qeyd edək ki, qəzanın baş verməsinə səbəb havanın dumanlı olması göstərilib. Helikopterin pis hava şəraiti səbəbindən elektrik xətlərinə toxunaraq düşdüyü ehtimal olunur. Suriya hökuməti və müxalifəti arasında milli danışıq noyabr ayının 18-də Tehranda keçiriləcək. Bu haqda İranın Xarici İşlər Nazirliyindən açıqlama verilib. Bildirilib ki, görüşdə Suriya rəsmiləri, ölkənin siyasi partiya, müxalifət təmsilçiləri, eləcə də milli azıqların nümayəndələri iştirak edəcək. Açıqlamada deyilir ki, məqsəd Suriyadakı böhranın aradan qaldırılması, münaqişənin sülh yolu ilə həllinin müzakirə edilməsidir. Lakin hələlik danışıqda iştirak edəcək müxalif başçılarının adları açıqlanmayıb. Bildirək ki, İran Əsəd rejimini yanında müsəlman Suriya əhalisini qətliam etməkdədir. Həmin ölkə cinayətkar Əsəd rejimini qurtarmaq üçün hər işə əl atır. Son görüşün keçilməsi həmin məqsədə qulluq edir.
Suriye tərəfi Türkiye ile sərhəddə minə yaxın hərbiçi göndərib. Belə ki, davam edən döyüşlər paytaxt Dəməşqin ətraf bölgələri ilə yanaşı Türkiye ile sərhəd məntəqəsi olan Rasloyində güclü xarakter alıb. Ötən gün hökumət qüvvələri terrorçulara qarşı əməliyyat adı altında növbəti dəfə üsyançıların olduğu bölgələrə havadan zərbələr indiriblər. Türkiye tərəfi də ara sıra sərhədi pozan döyüşlərə qarşı cavab zərbəsi indirib. Suriye İnsan Haqları